Mesela burasında da ki Rusya ordusu bu dönemde o kadar gülünç bir vaziyette ki. Biz adeten görmüştük ki Rusyalı hərbçiler şərq ölkələrində təlimatçı ve döyüş məsləhətçisi vəzifələrində çalışırlar. Ama indi bu dəqiqə Luganskda, Donetskda, Xarkov istiqamətində İranlı zabitler Ruslara təlim keçirirlər. Çünki İran Rusiyaya dronlarla, pualarla yanaşı FET 1 ve FET 2 operatif raketlerdir zaten. Bunlar da HIMARS'ın rəqibi sayılır. Ruslar ise bu raketten davranmağı bilmirlər. Qayıdaq bu Kursk meselesine. Kursk meselesi ondan ibarətdir ki, eğer döyüş bölgesi bundan sonra da büyümeye devam ederse, bu Ukrayna'nın əleyhinə işleyecek. Mesela aslında da ki, Sırski Avqustun 11-də dünənləri Ukrayna ordusunun Ali baş özür istəyirəm baş komandanı Ali baş komandan Zelenski'ni özünün Telegram kanalında bir foto dərc elədi və fotoda yazmışdı ki, əməliyyatı davam etdiririk. Ukrayna Kursk istiqamətini iki yeni mexanikiləşdirilmiş briqadanı da cəlb etmək istəyir. Amma burada situasiyanın son olaraq strateji yönünə gəlmək istəyirəm. Qərb diplomatlarından biri söylədi ki, Ukrayna bu əməliyyat vasitəsilə bütün dünyaya nəyə qadir olduğunu göstərmək istəyir. Çünki son bir ildə Donetsk istiqamətində Ukrayna ordusu ciddi bir üstünlüyə nail ola bilməyib. Bundan sonra isə o Kursk istiqamətində bir sutkada 15-20 kilometr qət etməyin mümkünlüyünü göstərmək istəyir. Çünki Donetsk istiqamətində xatirinizdədirsə Wagner birləşmələri sutkada 200 metr cəmisi gedirdilər və bunu çox böyük uğur hesab edirdilər. Digər tərəfdən, Kursdakı əməliyyat üçün vaxt Sırskinin manevri niyə deyirəm çox möhtəşəm bir əməliyyatdır. ABŞ'da keçiriləcək prezident seçkiləri öncəsi ideal bir vaxt zamanlama seçilib. Çünki bu əməliyyatı həm Trump dəstəkləmək məcburiyyətindədir, həm də Yazar demək. Haris. Haris çünkü demokratların ümumiləşmiş bir obrazıdır. Bizim Azərbaycan dilinde cəmaətin uşağı, xalqın oğlu, xalqın qızı kimi ümumiləşmiş obrazı var. Ve bizim gənclər de həmişə o cəmaətin uşağı, xalqın qızı kimdir onu axtarırlar. Gören o kimdir? Bak bu Kamala Harris de Amerika'daki demokratların ümumiləşmiş bir obrazıdır. Mesela bundan ibarətdir ki, bu dəqiqə tek sadece Kursk yok, Sumu vilayeti de tehlike altındadır. Ona göre gözlemeliyiz ki, bundan sonra hansı ameliyatlar gidecek, hansı istikamette gidecek, nece olacak. Esas məqsəd son olarak onu deyim ki, Ukrayna koşulan esas hedefi Rusya Müdafiye Nazirliğinin Şimal Ordu gruplaşmasını Xarkov, Donetsk ve Volçansk istikametlerinden çıxarmaqdır. Məqsəd heç olmasa 10 briqadanın Donetsk istiqamətini tərk edərək Kursk'a geri çekilmesidir. Eğer Ukrayna buna nail olarsa çok büyük uğur elde edecek. Yok, burada Kursk'a möhkəmlənmək, irəliləmək, bunlar hamısı boş söhbətlerdir.